Beynəlxalq Mətbuat Mərkəzində korrupsiya ilə mübarizədə sahibkarların məlumatlandırılması, bilik və vərdişlərinin artırılması layihəsinin yekun hesabatının təqdimatı olub. Layihə barədə danışan Ticarətçilər və Sənayeçilər Birliyinin sədri Sevgin Rəhmanov bildirib ki, Xaçmaz, Şirvan, Gəncə, Şəki və Mingəçevirdən 52 sahibkara Azərbaycan Respublikası Prezidentinin korrupsiya ilə mübarizə haqqında fərman və sərəncamları barədə məlumat verilib. Konkret faktlar üzərində təhlillər aparılıb. Ölkənin bir sıra iqtisadi regionlarının sahibkarları hakimiyyət orqanları ilə qarşılıqlı əlaqələr barədə daha ətraflı məlumatlandırılıb. Layihə prezident yanında GHT-lərə Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilib.